Axşamınız xeyir, hörmətli tamaşaçılar. Ənənəvi olaraq yenə mən deyirəm ki, sabahlarımız xeyirli açılsın. Ona görə ki, əvvəllər biz gecə yatıb səhər nəsə bir sensasiyon xəbərlə üzləşirdiksə, indi təəccüb doğuracaq xəbərlərlə üzləşirik. Mən bu məsələyə qaydasıyam, bu məsələnin izahatını verəsiyam. Bir məsələni demək istəyirdim sizə ki, vaxtı ilə kimsə demişdi ki, səhv eləməmsə Stalin sözüdür ki, hər məsələni kadr həll eləyir, kadrlar həll eləyir. Amma belə baxanda görürük ki, həqiqətən mi kadr qıtlığı var Respublikada, kadr çatmır? Yəni, həqiqətən mi normal iş bacaran kadrlarımız bizim yoxdur? Bu, biraz təəccüblüdür. Baxın, təsəvvür edin, bu 2-3 gün öncə biz eşitdik ki, Nazirlər Kabinetinin aparat rəhbəri olan Xələf Xələfovu Xarici İşlər Naziri, Nazirinin mavini təyin edirlər. Mənim heç bir qərəzli münasibətim yoxdur Xələf Xələfova, heç bir düşmənçilim yoxdur. Əksinə, mənim Xələf Xələfovla çox isti münasibətlərdə olmuşam vaxtı ilə, yaxın dostluq münasibətimiz olub, üzr istəyirəm, dost olmasaq da yoldaşlığımız oldu bir müddət. Amma bəzi məsələ mənə qaranlıq qalır. Xələf Xələfov özü 21 il Xarici İşlər Nazirinin mavini olub. 21 il, bu balaca müddət deyil. Və 21 ildə bu Xəzərin statusuna baxıb və sərhəd məsələlərinə. Bunun kurasiyasında olub bilavasitə. Və dekabr ayı birdən-birə Xələf Xələfovu apardılar Nazirlər Kabinetinə. Aparat rəhbəri. Yəni, mən deyərdim, bu bir təsərrüfat işidir. Yəni, Rusya bunu deyər, zavxoz. 3 ay yarım, 3 ay burada işləyəndən sonra yenidən bunu gətirib qoydular Xarici İşlər Nazirinin mavini. Yəni, həmin kurasiyanı yenə verdilər. Bir məsələyə fikir veririz. Mən özüm ədəbiyyatçıyam. Hərmişə çalışıram ki, bu ədəbiyyatla əlaqələndirin. Bu, grotesk bir vəziyyət əmələ gəldi. Yəni, həyat hadisələrinin şişirdilmiş bir forması. Grotesk. Bu, həqiqətən təəccüb doğurucu bir hadisədir. Təsəvvür edin ki, Xələf Xələfov buradan getdi dekabr ayında Nazirlər Kabinetinə və fövqəladə və səlahiyyətli səfir getdi təsərrüfat işində işləməyə başladı. Və kabinet qaldı boş. Bizim sərhəd məsələsi qaldı boş. Bizim Xəzərin statusu qaldı boş. Deməli, heç kimi lazım deyil. Belə məlum oldu ki, əgər lazım olsa da bunu götürməzdilər, aparmazdılar. Deməli, bu sahə qaldı boş. Heç kimi lazım olmayan bir sahə kimi. Kabinet də bağlandı, Xələf Xələfov getdi. Deməli, Nazirlər Kabinetinə aparat rəhbəri, zavxoz. Deməli, artıq bu sayıldı, bunun buradan getməsi, mən deyərdim ki, bu sahənin boş qalması faciədir, tragediya. Yəni, bizim bütün problemimiz həll olunub, sərhəd məsələmiz həll olunub, Xəzərin statusu həll olunub. Bu, tragediyadır ki, bu qaldı başlı başına və Xələf Xələfə buradan getdi Nazirlər Kabinetinə, yəni təsərrüfat işlərinə. Bu, artıq sayılır komediya. Xələf Xələfə bir gün də olsun təsərrüfatda işləmişdi, bu, milisiyada işləmişdi. Və sonra elə oldu ki, milisiyadan gəldi Xarici İşlər Nazirliyinə və oldu Xarici İşlər Nazirinin mavini. Və indi birdən-birə Nazirlər Kabinetində işləyən adamın yenidən bu köhnə işinə qayıtması, artıq mən deyərdim, buna deyərəm, tragikomediya. Bu, tragikomik bir vəziyyətdir. Və jurnalistlər də sual verirlər, o bizim mətbuat katibi var, o qıza, xanıma sual verirlər ki, Xələf Xələfov niyə getdi və niyə gəldi? Bu qadın adını diplomat qoyub və çox qeyri-peşəkarcasını cavab verir. Deyir ki, birdən-birə Gürcüstan məsələləri çıxdı ortalığa, ona görə biz Xələf Xələfovu geri qaytarası olduq. Deməli, Gürcüstanın prezidenti Salom Zorabaşvili gəldi sərhəddə və keçdə gəldi sərhəddə. Biz də Əlimyanlıqda dərhal Nazirlər Kabinetindən Xələfə çağırdıq ki, ay Xələf, tə dərhal gəl özünü çatdır, torpaqlar əldən gedir. O da gəldi, deməli, Xarici İşlər Nazirliyinə.
Yaxşı, mənim bir sualım, burada iki dənə sual meydana çıxır. Əgər Xələf Xələfov sabah təqaüdə çıxsa, doğrudan mı bizim torpaqlarımız, yəni sərhət məsələsi, Xəzərin statusu həll olunmayasıdır? Və yaxud, ikinci bir sual, doğrudan mı bizdə ikinci bir kadr yoxdur ki, Xələfə əvəz eləsin? Dərhal beynimə üçüncü bir sual gəldi. Doğrudan mı Xələf Xələfov belə əvəz olunmaz bir şəxsiyyətdir ki, Azərbaycanın sərhədlərinin açar bunun əlindədir? Bu dərhal gəldi ki, məsələni həll eləsin. Bu, həqiqətən tragikomik bir vəziyyətdir. Ya bu mətbuat katib dediklərinin fərqinə varmır və yaxud da başa düşmür dediklərini. Mən bu xanımın, bu xanımı da mən qıdamıram. Nəyə görə? Ona görə ki, bu xanım da öz başına bu sözü cavab verməyib. Dərhal soruşub Xarici İşlər Nazirindən ki, ay nazir, cənab nazir, mən nə deyim? O da deyib ki, belə bir sözlə canıbı qutardı ki, bəs Gürcüstan məsələləri qalxmışdı ortalığa. Dərhal Xələf Xələfov gəldi. Yəqin baxanlar bildi ki, bu çox tragikomik bir vəziyyətdir. Bunun və sahəni boş qoyması tragediyadır. Təsərrüfat işlərinə getməsi komediyadır. Yenidən işinə qayıtması tragikomik bir vəziyyətdir. Ədəbiyyatda bu groteskin bir son həddidir artıq. Mən dəfələrlə demişəm. Dəfələrlə mən Xarici İşlər Nazirində işləyəndə və necə deyərlər, bilavasitə xarici ölkələrdə işləyəndə mən dəfələrlə deyirdim ki, hökmən bizə lazımdır, Türkistan idarəsi açılmalıdır bizim Xarici İşlər Nazirliyində. Türkistan idarəsi olmalıdır hökmən. Çünki təsəvvür eləyin, Çinin sərhədlərindən, Uyğuristandan tutmuş Serbiyaya qədər olan bütün türk dilli xalqları özündə birləşdirən bir idarə olmalıdır ki, bu idarə bu ilə məşğul olmalıdır. İkincisi, Xəzərin statusuna məşğul olan adam hökmən fars dilini bilməlidir. Fars dilini bilməlidir. Yəni, məişət dili səviyyəsində yox, kamil səviyyədə bilməlidir ki, danışa bilsin. Çünki bilirsiniz, bu Xələf Xələfovdan çox-çox əvvəl olmuşdur. Bir nəfər Azərbaycanlı olmayan bir şəxs, adı yadından çıxıb, familiyası yadından çıxıb, Salamov adlı bir nəfər, Xarici İşlər Nazirinin mavini idi, Albert. Özür istəyirəm, Albert. Albert adında bir adam gedib deməli, yəni müstəqilliyə çıxandan sonra gedib xarici ölkəyə və sənədə imza atıb. Orada bir bənd var. Mən nəyə görürəm fars dilini kamil səviyyədə bilməlidir? Ona görə ki, iki söz var. Deyir, təhti dəryayı Xəzər, bonu dəryayı Xəzər. Yəni, bunun arasında cümlə tapmaq lazım idi. Təhti dəryayı Xəzər. Farsını bilənlər bunu bilirlər, mən nə demək istəyirəm. Təhti dəryayı Xəzər, Xəzərin dibi. Bonu dəryayı Xəzər, Xəzərin dibindən bir qədər yuxarı. Bu, savadsız da bilməyib nəyə imza atıb. Və ona görə də biz indiyə kimi də biz İranla sular barəsində mübahisə edirik. Altından çıxa bilmirik. Mən ona görə deyirdim ki, bu sahəni bilən bir savadlı adam olmalıdır. Fars dilini kamil səviyyədə bilən bir adam olmalıdır. Bizim bu pis günümüzdə bizə, necə deyərlər, vəziyyətdən çıxış yolu tapa biləydi. Amma türklər demiş ki, maalesef yoxdur. Belə bir adamımız yoxdur bizim. Kadr qıtlığı var. Üçüncüsü, mən yazmışdım ki, bizdə lazımdır Ermənistan idarəsi olsun Xarici İşlər Nazirliyində. Bu da açılmayıb indiyə kimi. Sonra demişdim ki, monofizit dinlərlə məşğul ola biləcək bir idarə yaranmalıdır. Yəni, Qiptlər, Efiopiya və Qriqoryan dininə kimlər ki tapınıblar, bunlarla məşğul olan bir idarə açılmalıdır ki, bu idarə bu işlərlə məşğul olsun, bilsin ki, hardan başı var da bitirməlidir. Və bunlar çox təəssüflər ki, yoxdur. Və ona görə də hər hansı bir atacağımız sənədi boş-boşuna gözümlü qol çəkirlər. Mən yəni bunu demək istəyirəm. Yəni doğrudan bizdə kadr qıtlığı var. Nəyə görə məsələn A-da adam hazırlamır, kadr hazırlamır? Mənim yadımdan çıxmaz bir 12-ci ildə, 13-cü ildə, 13-cü ildə mən o zaman xaricdə işləyirdim. Bizi çağırmışdılar. Biz gəlmişdik. Həmən səfirləri yığırdılar. O zaman bizi ancaq nə ilə fəxr edirdi? Baxın, nə gözəl ingilis dilini bilirlər bizim məzunlarımız.
mən bilən səhv eləmirəmsə ilk buraxılış idi. Bu məzun ingilis dilini bilir, amma Azərbaycanın tarixini bilirmi, yoxsa yox? Söhbət ondan gedir. Mən 100% əminəm ki, bilmir Azərbaycanın tarixini. Çünki oranın mənzurlarının bir çoxuna mən söhbət eləmişəm. Mən görürəm ki, bunlar dili kamil, tarixi kamil səviyyədə bilmirlər. Təsəvvür edin ki, mən Birləşmiş Millətlər Təşkilatının Avropa bölməsində işləyəndə Ermənistandan gəlmişdi stajyorlar. Stajyor, yəni nə deməkdir Azərbaycanda? Yəni təcrübə keçən ermənilər tərəfindən. Təsəvvür edin ki, bizim tariximizi bizdən gözəl bilirdilər. Mənlə dil-dili ötürdülər. Türk dilini gözəl bilirdilər. Azərbaycan dilini gözəl bilirdilər. Biz amma yetişdirə bilmirik. Bu bizim kadr məsələmiz. Sonra eşitdiyimə görə, yəni bu deputatlar yenidən narazıdırlar öz maaşlarına. İndi qaldırmaq istəyirlər 8 minə. Bu deputatlar nə işlə məşğuldurlar? Bu xalqa hesabat versinlər. Sahibsiz itlərin öldürülməsi ilə məşğuldurlar. Yoxsa himnin dəyişməsi ilə məşğuldurlar. Bunlar nə ilə məşğuldurlar axı? 8 min nəyə görəsən almalısan maaş? Bir deputat deyir ki, oğlum da istəyir olsun deputat. Bilirsiniz, son vaxtlar belə bir söz deyir ki, 10 milyonuncu uşaq dünyaya gəlib. Buna heç kim inanmır. Hardan 10 milyonuncu oldu? Respublikanın yarısı tərk edib, bu respublikanın gedibsə, hardan da 10 milyonuncu uşaq? Bu respublikanın dərdinə qalan adam yoxdur. Mən də bir də bir şey demək istəyirəm sizə ki, bilirsiniz, biz tez-tez idman oyunları deyirik. Ötən səfərdə mən demişdim, idman belə gəldi, filan şey belə getdi. Belə bir söz var, bugün fəx elədiyimizlə sabah biz xəcalət çəkəsiyik. Bu yadınızda qalsın. Ham bu dünyada gəldi gələridir. O oliqarxlar ki, altını doldururlar. Xalqın ağzından, burnundan kəsirlər. Onlar bir şey bilsinlər ki, kəfənin cibi olmur. Bu Respublikanı tərk eləyib bir parça qarın körəkdən ötürü Respublikanı tərk eləyənlər axı tutasa onları, tutasa da onların axı. Gecəniz xeyrə qalsın. Mənim dediklərim bu qədər.